1993-cü ilin iyun ayında Gəncədə baş verənlər Azərbaycanın siyasi tarixində ən ağır günlər kimi xatırlanacaq. Çünki ölkədə müşahidə olunan ağır siyasi hərbi böhran, vətəndaş müharibəsi təhlükəsi Ermənistanın təcavüzkar siyasətindən daha ağır fəsaddlar yarada bilərdi. Bütün bunlar axıcı müsavat hakimiyyətinin siyasi səriştəsizliyi, ölkədə yaratdığı anarxiya, xaos, özbaşınalığın öz və O zaman cəphə bölgələrindəki oğursuzluqların, hakimiyyətdə onların pozucu fəaliyyətinin axıcı müsavat iqtidarına qarşı ümumxaq inamının heçənməsinin məntiqi nəticəsidir. Ulu öndər Heydər Əliyev həmişə olduğu kimi o zaman da xalqın ən ağır günündə proseslərə müdaxilə etdi və Azərbaycanı uçurumdan qurtardı. 1993-cü ilin iyun ayı müstəqil Azərbaycanın siyasi tarixində ən ağır dövrlərdən biri kimi xatırlanır. İrmansanın ölkəmizə qarşı işğalçılıq siyasəti, elan olunmamış müharibəsi, millərlə qaçqın və məcburi köçkünlərlə bağlı onsuz da yaxşı olmayan vəziyyət o zaman daha da kəskinləşdi. Elə bir durum yarandı ki, artıq mərkəzi hakimiyyətin yartmaz idarətçiliyi nəticəsində siyasiləşmiş səhra komandirləri Lənkəran'da, Qusar'da separatçı çıxışlar etməyə başladılar. Bu cür çıxışlardan biri də Gəncə'də baş verdi. O zamankı hakimiyyətin yanlış olaraq keçmiş korpus komandiri Sülət Hüseynovun rəhbərliyi etdiyi 709-salı hərbi hissənin əvvəl ləğvinə Sora isə təqsila edilməsinə dair qərar qəbul etməsi qarşı tərəfdə ciddi narazılıq yaratdı və beləliklə də bu qərara tabe olmayacağını bəyan edən Sürət Hüseynovun başçılıq etdiyi döyüşçülərlə hökumət qüvvələri arasında iyunun 4-də silahlı toquşma baş verdi. Nəticədə cəbhədə Ermənlilərə qarşı döyüşməli olan əsgərlərimiz bir-birinə əl qaldırdılar və 35 nəfər həlak oldu. Ölkə siyasi böhran və real qardaş qırığına mərhələsinə qədəm qoydu. Həmin dövrdə çox təəssüflər olsun ki, siyasi hakimiyyətin nümayəndələri və eyni zamanda parlamentdə yer alan müxalifət siyasi partiyaları və Qarabağla bağlı, Ermənistanla bağlı daxili və xarici çarxışlarla bağlı məsələləri həll etməkdən isə bir-birinə qarşı hakimiyyət davasına düşmüşlər və nəticə etibarı ilə Azərbaycan dövlətçiliyi, Azərbaycan torpaqları, Azərbaycan sərhədləri təhlükə altındadır və bizim həm daxildə, həm də xarizə düşmənlərimiz kifayət qədər çoxluq təşkil edirdi. Həmişə olduğu kimi xalqın ən çətin anında köməyə çatan ulu öndər Heydər Əliyev bu dəfədə ölkədə gündən-gündən dərinləşməkdə olan hərbi-siyasi böhranı yolna qoymaq üçün böyük səylər göstərməyə başladı. O zaman Azərbaycanı gözləri götürməyən bəzi ölkələrin xüsusi xidmət orqanlarının da yaranmış vəziyyətdən sui-istifadə etmə cəhdləri vəziyyəti daha da mürəkkəbləşdirirdi. Amma Heydər Əliyevin siyasi uzaq görənliyi, müdrik qərarları tək də daxildəki ara qarışdıranların deyil, proseslərdən yararlanmaq istəyən kənar qüvvələrin də arzusunu ürəyində qoydu və Azərbaycanı sözün əsl mənasında uçurumun sol həddindən qurtardı. Belə bir dövrdə liderə ehtiyac var idi. Əlbəttə ki, o lider ki, sabitliyi bərpə edəcəkdi, o lider ki, xarici dövlətlərlə, əsl beynəlxalq təşkilatlardakı regional dövlətlərlə münasibətləri nizama salacaqdı və ən əsası Ermənistanla torpaq itkisinə son verəcəkdi və Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra biz tez bir zamanda həm Cəfərday Azərbaycan ordusunun uğurlarına şahidlik etdik, həm tez bir zamanda atəşkəsin imzalanmasına şahidlik etdik. Ölkədə müxtəlif hərbi qruplaşmalar, hansılar ki, mafio şəbəkələrinə daxil idilər, hansı ki, bəziləri separatizmlə məşğul idilər, onların demək olar ki, siyasi səhnədən yox olmasına biz şahidlik etmiş olduq və nəticə itibola sabitliyi bizə verdi miş oldu. Bir zamanlar parçalanaraq yenidən xanlıqlara bölünmə təhlükəsi ilə üz-üzə qalan bir ölkə, bu gün məsul öndərin xilasgəllik və inkişaf strategiyasına uğurla həyata keçirən prezident İlham Əliyevin qətiyyəti hesabına Şuşaya bayraq sancaraq ərazi bütövlüğümüzü bərpa edə bildi. Sülh danışıqlarında Erməni-Fərəs qüvvlərinin illərlə təzyiqi altında olan Azərbaycan bu gün nəinki İrəvana Eləcə də bir vaxtlar onun arxasında dayanan dünyanın aparıcı güc mərkəzlərinə də sülh müqaviləsinin şərtlərini diktə edən bir ölkəyə çevrilənə qədər tarixin bax bu cür dolanbaz yollarından keçib gəlməli olmuşdu. Vüqarbekdaş Ağınrəsulova A TV xəbər.